Salam aleyküm, mənim dəyərli izləyicilərim. Deməli, bu gün Qobudayıq. Bax, Qobud Lökbatan yolunda Kərpic zavoda çatmamış Sabir market var. Bax, bu yol Sabir marketdən gələn yoldur, bax. Dümdüz gəlir, bax, çıxır bu yola. Bax, bu yolda, bax, gördüyünüz kimi 4 sot torpağın satışını təqdim edəcəm sizə. Baxın, görürsünüz, bütün kommunallar var. Hər yer görürsünüz, baxın, yaşayışdı, bax, yerlərdir, bax. Bax, burada 4 sot torpağımız satışdadır. Sənədə də çıxarışdı. Bax, bu yoldan gedirsən, bax, o hasarın dibindən girəcək içəri. Bax, indi oranı göstərəcəm sizə. Bax, bu yoldan gəldim, bax, bu yolu görürsünüz, bu yol gəlir. Bax, deməli, burada 4 sot torpağımızdır. Bax, bu yolu buradandır. Bu yol da bunun özünün torpağın içindədir da. Bax, qapını buradan qoyursan, bu tindən bu tinə. Qapını qoyursan, bax, belə öz torpağına gedirsən. Bax, indi mən buranı sizə dəqiqliklə göstərim. 4 sotdur, sənəd də çıxarışdır, qiymət də 16.500 manatdır. Yəni aşağı yuxarıda olacaq da. Bax, görürsünüz, gəlir bu yol. Bax, görürsünüz, bu yolda, bax, görürsünüz ki, bax. Bu evin tinindən düz o tinə qədər bu evin torpağıdır. 4 sotdur, sənəd də çıxarışdır, qiymət də 16.500 manatdır. Bax, indi göstərim, buranı görürsünüz. Geniş qəşəng 4 sot. Bax, dümdüz yerdir, bax, görürsünüz. Bütün kommunallar da burada, qaz, su, işıq, hər şəraiti də var. Bütün kommunallar da var. Bəlkə görsətdin ki, o yoldan gəlirsən belə, bu tindən də gəlirsən, bunun torpağıdır. Yəni yolu da 3 metrdir, başlıq 5 metrdir. Bax, burada gəlir 3 metr, bax, bu tinə kimidir. Bu da söküləcəkdir, torpağın yanına buranın kubikidir də. Bax, belə torpağımız satılır. Sənəddə kubçadır, qiymət 16.500 manatdır. İstəyən olsa, əlaqə saxlasın, gətirək göstərək.